Azərbaycan Mərkəzi Bankının tövsiyəsi ilə Banklar Assosiasiyası əlilliyi olan şəxslərin bank xidmətlərindən istifadəsini daha da asanlaşdırmaq üçün işçi qrupu yaradıb. Əsas məqsəd isə bu kateqoriyadan olan istehlakçılara göstərilən xidmətləri təkmilləşdirmək və heç bir halda ayrı seçkiliyə yol verməməkdir. Əlillərin ən çox üzləşdiyi problemlərdən biri isə bank krediti götürəndə yaranır. Əksər hallarda onlara imtina cavabı verilir. Bəs bu problemin kökündə nə dayanır və məsələnin həlli üçün hansı təkliflər irəli sürülüb? Banklar əlilliyi olan şəxslərə kreditlərin verilməsindən imtina edirlər. Əslində burada baxsan, nə bank günahkardır, nə də əlilliyi olan şəxslər günahkardır. Əlilliyi olan şəxs o kredit götürür ki, hər hansı bir ehtiyaclarının, biznes olsun, başqa-başqa ehtiyaclarının ödənilməsi üçün. Bank da krediti ona görə verir ki, o komersiya təşkilatıdır, əlbəttə ki, o pulunu batırmaq istəmir və onun əvəzində hansısa bir faizlərlə ona əlavələr gəlsin. Ancaq burada bank deyir ki, siz əlilliyi olan şəxsiz, biz sizə kredit verə bilmir. Bu qanun, heç bir qanunda belə bir şey yoxdur. Azərbaycan Əlil Təşkilatları İttifaqının sədri Davud Rəhimli bildirir ki, son zamanlar əlilliyi olan şəxslərin kredit ala bilməməsinə görə onlara da müraciətlər artıb. Onun sözlərinə görə, bank komersiya təşkilatı olduğundan təbii ki, bəzi kriteriyaları nəzərə almağa məcburdur. Yəni, əlilliyi olan şəxslərin sosial müavinəti və pensiyası banklar üçün uyğun olmadığından onlara kredit verilmir. Əlil Təşkilatları İttifaqı bu məsələni bir neçə dəfə BMT-nin Cenevra ofisində də qaldırıb. Problemin həlli üçün bəzi təkliflər irəli sürülüb. Qanunvericiliyə dəyişiklik edilməsi üçün onların hazırladıqları sənədlər BMT-yə təqdim edilib, BMT isə bunu Azərbaycan hökumətinə göndərib. Biz ilk öncə nə təşrif eləmək istəyirik? Hər bir işin qanunvericilik bazası olmalıdır və bunu hüquqi normativ baza tərəfdən tənzimləmək. Bu bir tərəfi. İkinci bir tərəfdən də faiz ödənilməsində müəyyən güzəşlər olunsun. Və eyni zamanda kredit veriləndə o kredit faizləri ki, digər əlilliyi olan insanlar üçün qoyub, o faizlərdə güzəşlər olunsun və o kreditin verilmə şərtlərində müəyyən qədər dəyişiklik olsun. Yəni, ilk vaxtlarda bunu etmək olar və mən belə hesab edirəm ki, banklar üzərində də bu çox böyük yük olmayacaq. Ancaq bunun əvəzində, tutaq ki, əlilliyi olan şəxsimiz yəni kredit götürürsə, o özünə bir məşğulluq sahəsi açırsa, bu dövlətə yenidən vergi verəcək. Görülən işlər nəticəsiz qalmayıb, belə ki, Mərkəzi Bankın tövsiyəsi ilə Azərbaycan Banklar Assosiasiyası işçi qrupu yaradıb. İşçi qrupu Əlil Təşkilatları İttifaqı ilə də görüşüb və məsələni müzakirə ediblər. Banklar Assosiasiyasından İqtisadi Zonaya bildirilib ki, indiyə dək əlilliyi olan şəxslərə kredit verilməsində problem olmayıb. Kommersiya bankları müştərinin gəlirini analiz etdikdən sonra ona istehlak krediti təklif edir. Əgər şəxsin rəsmi gəliri və ödəniş qabiliyyəti varsa, kredit verilir. Yəni, banklar rəsmi gəliri və yaxud rəsmi iş yeri olmayan heç kimə kredit vermir. Kommersiya bankları müştərinin gəlirlərini təhlil edərkən, onun yaşayış minimumu gəlirlərdən çıxılır. Daha sonra BGN əmsalı hesablanır, yəni bu da 45%-dir və ona uyğun olaraq müştəri kredit təklif edir. Bəzi hallarda kredit məbləğləri əlil olan şəxslərdə daha aşağı olduğu üçün bu əlilliyi olan şəxslərin kredit götürməməsi anlamına gəlmir. Sadəcə olaraq onlara daha aşağı məbləğ təklif olunur. Bu da onlarda müəyyən narazılıqlara səbəb olur. Bununla bağlı bu yaxınlarda Mərkəzi Bank işçi qrupu yaratmışdı və həmin işçi qrupunun da əsas məqsədlərindən biri bu kimi halları yenidən araşdırıb ortaq bir həll yolu tapmaqdır və bütün banklarda vahid bir yanaşmanın tətbiq edilməsidir. Qeyd edək ki, işçi qrupunda Azərbaycanda fəaliyyət göstərən bütün banklar təmsil olunur. Əldə olunan razılaşmalar barədə yaxın zamanda ictimaiyyətə açıqlama veriləcək. Ülviyyə Sabirqızı, Şəhriyar Əhmədli, Vəfa Şəhlayı, İqtisadi Zona.